Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsanda yeni satışa çıxmış 2 ev layihəli, 2 otaqlı səviyyəli bir mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində Suraxanski deyilən ərazidə 5 mərtəbəli binanın 3-cü mərtəbəsində. Mənzilimiz orta blokdur, istilik sistemi mərkəzidir, ipoteka yararlıdır, bütün sənədlər hamısı qaydasındadır. Yəni, bura bizim qonaq otağımız. Twistentə qədər yığılıb hamısı mənzildə. Mənzildə yaşayış yoxdur, təmirdən sonra yaşayış olmayıb. Dəhlizimiz burada yerləşir. Evin elektrik sistemi burada yığılıb. Addelin hamısı bu birliklər. Bura bizim mətbəximiz. Mətbəxlə balkon arası açılıb, mətbəx böyüdülüb. Bitim üntikası, yəni balkonda quraşdırılıb. Aboylarımız hamısı kətan aboylardır. Burada bizim qladovkamız yerləşir. Qardırob kimi də istifadə etmək olar. Təmirlidir. Sanitar qovşaq. Gələn səs havalandırmanın səsidir. Yəni baka qədər quraşdırılıb hamısı. Burada isə bizim hamam. Duşavoy kabina öz qaydasında moydələrə qədər quraşdırılıb. Və bura isə bizim yataq otağımız. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi Suraxanski deyilən ərazidə 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 ev layihəli 2 otaqlı mənzilimiz, təmirli mənzilimiz satılır. Mənzil orta blokdur, uqlavoy deyil, istilik sistemi mərkəzidir. Təmirdən sonra yaşayış olmayıb, qeydiyyatda hal-hazırda heç kim yoxdur. Yəni, bir sözlə, yəni pesat evdir. Bütün təmiri hamısı keyfiyyətli materiallardan istifadə olunub. Ustaların da ki, yəni əl işinə söz ola bilməz. Laminat da yəni öz qaydasında, yəni ucuz laminat deyil. Son qiymət həmişəki kimi, yəni mənzilə baxdıqdan sonra.